أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم. Birinin suyu dadlı və şirin, digərininki isə duzlu və acı olan iki dənizi qovuşduraraq aralarında maniyə və keçilməz sədd qoyan odur. Yeri məskən edən, arasından çaylar axıdan, üzərində möhkəm duran dağlar yaradan və iki dənizin arasında maniyə qoyan kimdir? Heç Allahla yanaşı başqa bir məbud mu var? Xeyr, onların əksəriyyəti bunu bilmirlər. İki dəniz eyni deyildir. Birinin suyu dadlı, şirin və içməyə rahat, digərininki isə həddindən artıq duzlu və acıdır. Onların hər birindən təzə balıq yeyir, taxtığınız zinət əşyalarını çıxarırsınız. Sən gəmilərin onu yara-yara üzdüyünü görürsən. Bütün bunlar Allahın lütfünü axtarıb tapmağınız və şükr etməyiniz üçündür. Müminlərə vəd olunan cənnətin vəsfi belədir. Orada xarab olmayan sudan çaylar, dadı dəyişməyən süddən çaylar, içənlərə ləzzət verən şərabdan çaylar və süzülmüş baldan çaylar vardır. Orada onları hər cür meyvə və Rəbbi tərəfindən bağışlanma gözləyir. Məyər onlar od içində əbədi qalan və bağırsaqlarını parça-parça edən qaynar su içirdiləcək kimsələr kimi ola bilərlərmi? O, qarşı-qarşıya gələn iki dənizi bir-birinə qovuşdurdu. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? Daim axan sular kənarında içdiyiniz suyu gördünüzmü? De ki, deyin görüm, əgər suyunuz yerin dibinə çöksə, Allahdan başqa kim sizə axar su gətirə bilər? Orada möhkəm dayanan uca dağlar yaratmadıqmı və sizə şirin sulardan içitmədikmi? Məyər onlar dəvənin necə yaradıldığını görmürlər?